Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər gün olduğu kimi bugün də sizlərin maddi mənəvi dəstəyinizlə xeyriyyə işlərimiz davam edir. Bugün biz ilk olaraq Qarabağ qazimiz, birinci Qarabağ qazimiz Natiq qardaşın həyətindəyik. Burada inşallah ən son göndərilən Natiq qardaşın evinin tikintisi üçün maddi yardımları səsləndirəcəyik və hal-hazırda Natiq qardaşın evinin elektrik xətlərinin çəkilməsi üçün tale ustamız təsərrüfat şuanındadır. Orada lazım olan, yəni evə lazım olan tikinti materiallarını hesabladır. Bugün tikinti materialı alıb gətiriləcək və sabah isə tale ustamız öz işinə başlayacaq. Natiq qardaş, Şahnaz bacı, sabahınız xeyir olsun. Allah çox-çox xeyir versin evinizə. Yəqin ki, çəkilişə baxdınız. Bu son 3 gün ərzində Azərbaycanımızın mərd oğulları, xeyirxah insanları, xüsusən də Şəmkir, Gürcüstan sakinləri və digər rayon şəhərimizin sakinləri çox aktiv maddi dəstəklər oldular. Yenə bu dəstəklər gələcək. Mən bir daha buradan Şəmkir sakini Poleş qardaşımıza, Gürcüstan sakini Gürcüstanın Qardaban rayonundan Səməd Şahverdiyev əmimizə və digər sakinlərə, bütün ümumiyyətcə bizim bu son çıxışımızda, son müraciətimizdə bizim səsimizə səs verən insanlara öz adımdan və Natiq qardaşın ailəsi adından sonsuz dərin təşəkkürümü bildirirəm ki, hər zaman olduğu kimi yenə bizi dar vəziyyətdə, çətin vəziyyətdə qoymadınız. Allah hər birinizdən razı olsun, Allah hər birinizi ümid yerə eləsin inşallah. İnşallah sizə söz verəcəm. Mən istərdim dəyərli izləyicilər, çəkilişimizin əvvəlində dünən də dəyərli izləyicilər biz doğum günü olan insanları təbrik etməmişdik. Hətta Aysunun dünən doğum günü idi. Məndən incidi ki, efirdə səsləndirməmişsən. Ancaq şərh bölümündə baxdım ki, artıq izləyicilərimiz Aysunu təbrik edir. Məlumat hardan sızıb başa düşmədim. Minnətdaram hər bir dəyərli izləyicimizə, Aysu da hər birinizə sonsuz təşəkkür bildirir. Hətta mənə qınaq bildirdi ki, sən orada səsləndirmədin, ancaq yenə də sağ olsun. İzləyicilərimiz şərh bölümündə məni təbrik etdi. Mən isə çox bundan məyus oldum. Aysu təbrik edirəm, 100 yaşının qeyd edirsən. Və bizim xeyirxah qardaşımız, Lənkəran sakini Samit qardaşımızın da dünən doğum günüydü. Samit qardaş, sizi doğum günü münasibəti ilə övladınız Məhəmməd bala da təbrik edir. Məhəmməd bala mənə zəng vurmuş ki, atamın doğum gününü efir vasitəsilə təbrik edərsən, biz də təbrikə qoşulluq. Və digər bir xeyirxah qardaşımızın övladı Ömər balamızın 2 yaşı tamam olur. Bu münasibətlə Ömər balamızı əmisi Cəmşid əmisi təbrik edir. Biz də təbriklərə qoşulluq Ömər balaya. Allahdan uzun ömür, can sağlığı arz edirik. Mən istərdim ən son göndərilən Natiq qardaşın evinin tikintisi üçün maddi yardımları səsləndirəm sizlərə. Dəyərli izləyicilər, Naxçıvanın Şərir rayonunun Dəmirçi kəndindən Elman qardaşımız, bizim xeyriyyəçilərə 3 ildir maddi yardımlar edən qardaşımız, Natiq qardaşı siz evin tikintisi üçün 2000 rubl vəsait göndərdi və qeyd edib ki, yaxın dostlarım da bu xeyriyyə işlərə dəstək olacaqlar və dostlarımızın adından da maddi yardımlar edəcəyik. Deməli, dəyərli izləyicilər və Natiq qardaş, 10 manat Gerənboy sakini Yusif balamız göndərdi evimizin tikintisinə. Deməli, Kənan bala üçün, yəni heyvan dərisi soyan Kənan balamız üçün növbəti dəfə Balakən rayonunun Qabalçöl kəndindən Telman qardaş 500 rubl vəsait göndəribdi. Allah canını sağ, ömrün uzun eləsin. Natiq qardaşın evinin tikintisinə 500 rubl Rusiyanın Arxangelsk şəhərindən Astara rayonunun Maşxan kəndindən Rızayev Ayaz qardaşımız 500 rubl növbəti dəfə maddi yardım göndəribdi. 2 manat Bakı şəhəri Qobu qəsəbəsindən Samir qardaşımız növbəti dəfə Natiq qardaşın evinə 2 manat maddi yardım göndəribdi. Mən buradan bütün izləyicilərimizə səslənirəm. Dəyərli izləyicilər, bax siz də Samir qardaş kimi 2 manat, 1 manat dəstək ola bilərsiniz. Yəni
kasıbın olanından, bak bugün bu Samir kardeşim bu 2 manatı elə bilirik ki 2000 manatdır. Çünkü bu 60 minlik insanın içinde gücü çatan ve yüreğinden gelen bu 2 manatı dəstək olubdur. Yani videoya 8000, 10000 baxış baxılır. Ancaq yenə 20-25 adam maddi yardım edir. Hamımız dəstək olalım. Samir kimi hamımız 2 manat dəstək olsaq elə bugün, təkcə bugün. Dəyərli izləyicilər, 8000 bax bu videoya, sabah bu vaxta qədər 24 saat ərzində 8000 baxış baxılacaq. Yəni buna bu baxış 8000-dir. Çünki bir çəkilişə telefon və ya televizor vasitəsilə ola bilsin ki, onlarla, beşlərlə insan baxır. Yəni bir ailənin üzvü baxır. Bax misal üçün deyirəm, misal üçün deyirəm, bu gün Məmmədovlar ailəsi oturub ailəlikcə, bax bizim çəkilişə baxır. Ailədə 5 insan var. Bu gün Məmmədovlar ailəsi 10 manat göndərsək ki, bax bu 10 manatı ailəmizin adından, 5 üzvü adından göndərmişik. Görün nə qədər vəsait eləyir. Görün bizim Natiqin evinə bağlı problemimiz olar, heç bir problemimiz olmaz. Hər ailə öz adından, yəni öz ailələri adından, məsələn Məmmədovlar ailəsi adından, Babayevlər ailəsi adından, Mustafayevlər ailəsi adından. Yəni hər ailənizin, hər ailə üzvünüzün adından 1 manat, 1 manat göndərsəniz 8000 baxışımız demək olar ki 8000 manat pul eləyir. Bu böyük bir puldur. Yəni bir dənə, yəni Samir qardaşın etdiyi bax bu davranış, Samir qardaş bizim hesabımıza 10 manatlarla da vəsait göndərir. Yəni bunu göndərməkdən məqsədi odur ki, yəni heç kim etdiyi belə deyək də cüzi yardımdan çəkinməsin. Yəni kimin gücü nəyə çatır etsin. Minnətdaram Samir qardaş. Allah 1000 dəfə əvəzin versin. Təşəkkür edirəm. Və 3000 rubl növbəti dəfə bizim xeyriyyə işlərə 3 ildir maddi yardımlar göndərən, yəni Natiq qardaş sizin evə növbəti dəfə maddi yardımlar yardım göndərən Gədəbəy rayonunun Xarxar kəndindən Abbasov Nazim qardaşımız göndəribdi. Nazim qardaş da salamlayıram. Allahdan Nazım qardaşa uzun ömür, can sağlığı arz edirəm inşallah. Və Gürdüstanlı qardaşımız gecə bizlə telefon əlaqəsində oldu. Yəni Natiq qardaşın evinin tikintisinə bu son bir həftə ərzində 20000 rubl vəsait göndərən qardaşımız qeyd etdi ki, yenə öz adımdan da vəsait göndərəcəm və Gürdüstanlı qardaşların adından da vəsait göndərəcəm. Dəyərli izləyicilər, yeri gəlmişkən onu da deyim ki, yəni Gürdüstanın Qardaban rayonu sakinləri, Rusiyada yaşayan sakinlər müharibə zamanı, 44 günlük vətən müharibəsi zamanı yetsə 100 min manatlarla igid əskərlərimiz üçün maddi yardımlar edibdilər. Video rolik də var. İnşallah videomuzda səsin alıb verəcəyik. Çünki video rolikimiz dəyərli izləyicilər də musiqi var, müəllif hüququ olan musiqi var. Yəni bu video səsin alıb efirə verəcək ki, özünüz görüb şahid olacaqsınız ki, yəni bütün işlərə Gürdüstanın Qardaban rayon sakinləri maddi dəstəklər olurlar. Başda Səməd əmimiz və digər qardaşlarımız çoxdur. Həqiqətən Gürdüstan sakinləri bizim xeyriyyə işlərə çox maddi yardımlar ediblər. İnşallah Natiq qardaşın da evinə maddi yardımlar gələcək. Gecə tezi var, biraz səbir etmək lazımdır. İnşallah da son nəticə hər kəs görəcək necə qurtardı. Yəni nəzərimizdə tutmadığımızdan da üstün bir iş burada başa çatacaq. Buyurun Natiq qardaş, Şahnaz bacı söz sizdədir inşallah. Dəyərli qardaşlarımla, bacılarımla xahiş edirəm, bizə kömək olsunlar. Kömək olublar, Allah ömürlərini uzun eləsin. Neçə gündür Elşən qardaş bizə də göndərir o qardaşların səsini. Nə qədər bizə vəsait göndəriblər. Allah ömürlərini uzun eləsin. Allah onlara dəyməsin. Allah onların qazancını bol eləsin. Allah onların köməyi dursun. Amin inşallah. Amin inşallah. Sağ olsunlar. Allah köməkləri olsun. Həqiqətən də ev tikilib qutarmasa da bizə elə bir böyük seviş bəxş ediblər ki, elə bilir ki, bir ev ücret tikilibdir. Yəqin ki, inşallah axıra çatar. Çox sağ olsunlar. Bütün kömək eləyənlərin Allah canını sağ eləsin. Amin inşallah. Dəyərli izləyicilər, yəni dünən şəxsən Elvan qardaşımız və Gürcüstanlı qardaş bizə qeyd edir ki, hər çəkilişdə Natiq qardaş haqqında məlumat verir. Yəni deyir,
çox insanlara videonu göndəririk, qeyd edirlər ki, bəli, Elşəni tanıyırıq, amma Natiqi tanımırıq. Natiq 1-ci Qarabağ müharibəsində əlil olubdu. Yəni bədənində bir neçə qəlpələr var. Eyni anda həmi piyada əleyhinə minaya düşüb, həm də eyni anında snayperlə vurulubdu. Yəni bu barədə Natiq qardaş özü dəfələrlə çəkilişimiz zamanı məlumat veribdi. Mən də özümə borc bildim ki, bu barədə bir daha məlumat verək. Yəni Natiq qardaş gənc yaşında torpaqlarımız uğrunda. Natiq o vaxt evli idi. Yox. Eləmi müharibədən sonra 19 yaşında. Bəli, 19 yaşında gənc yaşında həyatının ən gözəl çağlarında vətənimiz uğrunda, torpaqlarımız uğrunda canını düşmən gülləsi qabağına veribdi. Bu gün hamımız dəstək olağın ki, olağın ki, dəyərli izləyicilər, bir vətəndaş kimi dəstək olağın ki, Natiq qardaş vaxtı ilə sağlamlığını itirdi bu torpaq üçün, bu vətən üçün, millət üçün öz sağlamlığını itirdi. Bu gün aldığı yaralar, aldığı travma imkan vermir ki, bu insan fiziki işlə məşğul olsun. Necə ki, həmişə Qarabağ döyüşlərində fəal iştirak etdi, Qarabağ döyüşlərində döyüşdü və siz ona yüksək dərəcədə qiymət verdiniz, onun gözəl evini, tikintisini həyata keçirdiniz və ümid edirik ki, Natiq qardaşın da evinin tikintisinə dəstək olacaqsınız. Mən buna heç bir şübhə etmirəm, çünki biz son bu 3 il ərzində, 3 ildə tamam deyil, 2 ildən biraz artıq bir müddətdə nə qədər işlər görmüşük, neçə insanları, neçə sınmış qəlbləri, ümidsiz insanlara ümid işığı verdik. İnşallah bu işdə uğurla başa çatacaq və istərdim elə bu anda, dəyərli izləyicilər, bir qardaşımızın elanını efir vasitəsilə səsləndirəm. Ustam, biraz kameranı yaxın gətir, səs yaxşı düşsün. Qardaş öz yaxın əskər yoldaşını axtarır. Bizim qardaş, salam biləyəkim. Bir dənədən bir xayiş edəmək istəyirəm. 92, 93, 94-cü ilərdə əskər yoldaşımdır. Dərdədəndir oğlan. Onun familiyası mənim yadımdan çıxıb. Adı amma Bəhruzdur. Bəhruz. Bir onu səsləndirədiniz. Şəmkirdə olmuşuq 92-də. Sonra 93-də biz gəlmişik Gəncəyə, Nizami məqbərəsinin yanında poligon var idi, orada xidmət eləmişik. Qəniyyə Saməddin Asallıdan, mən Balakəndən, Bəhruz, yenə uşaq havacı adını yanına çıxıb mənim. Bəhruzun dayısı idi, yoxsa xalası, yoldaşı Gəncədə Vəyinədə işləyirdi, abster idi, bilmirəm. Dayısı idi, yoxsa xalası yoldaşı idi. Bir ona səsləndirsə, bana xayiş edirəm. Onu xeyli vaxtını axtarıram, tapa bilmirəm. İnşallah, dəyərli qardaşımız, qardaş səsinizə səs verər. Mən dəyərli izlədir, burada çəkilişimi yekunlaşdırıram. Çıxışımızın əvvəlində qeyd etdim. Natiq qardaşın evinin elektrik xətləri hal-hazırda Taleh Usta tərəfindən müxtəlif təsərrüfat dükanlarından alınır. Əlimizdə Allaha şükürlər olsun. Demək olar ki, bu sonuncu göndərilən yardımdan sonra, yəni ən son göndərilən yardımdan sonra təxminən 1000 manatdan artıq vəsait var. Xahiş edirəm, dəyərli insanlar, əziz xeyirxah aləmiz, siz də dəstəyinizi əsirgəməyin. Hər əniz 1 manat dəstək olsanız, bir gündə 7000 manat bizim hesabımıza vəsait gələr. Hər əmiz 1 manat dəstək olsa, bir evi dəyərli izləyicilər, bir evi 3 manatla tikərik. Bir evi 3 manatla. Yəni hər videoya baxan insan bir ay ərzində, yəni 7000 insandan gedir söhbət. 7000 insan. Ay ərzində 3 dəfə 1 manat kənara qoyub desə ki, bunu hansısa bir evi olmayan üçün ayırıram. Bu da 21 min manat vəsait edir. 21 min manata da bildiyiniz kimi ev tikmək mümkündür. Yəni, mümkündür. Yəni, Elnarə bacının evində düzdür biz 20 min manatdan yuxarı vəsait xərclədik. Orada yəni qaz, elektrik, su xəttisə, su ümumiyyətlə yox idi. Yəni, təxminən də bir ev tikmək olar. Yəni, sizin 3 manatınız
fikirləşin, dəyərli izləyirlər. Söz həqiqətən dəqiq qulaq asmaq lazımdır. 3 manatla bir ailənin ömür boyu rahatçılığı üçün, gələcəyi üçün bir mənzil deməkdir. Xahiş edirəm, dəstək olun, xahiş edirəm, aktiv olun. Bax, ekranda gördüyünüz Azərbaycan hesab nömrəmizdir. İstədiyiniz vəsaiti istənilən bir marketdə daxil olarkən, telefonunuza kontur yükləyərkən, işıq pulu, qaz pulu vurarkən, elə 1 manatda bu hesaba, bax, gördüyünüz hesaba vəsait göndərin və bizə dərhal da qeyd edin ki, bax, bu 1 manatı Bakı şəhərindən İsmailov Rafiq yolladı Natiq qardaşın evinin tikintisinə. Xahiş edirəm hər biriniz aktiv olun ki, bir evi tikintisini 3 aya yox, 2 aya daha tez başa çatdıran, yəni maliyyə çətinliyimiz olmasın. Və sabah, dəyərli izləyicilər, bir gözəl xəbərimiz ola bilər sabah üçün bir ailənin həqiqətən həyatını dəyişəcək bir xəbərimiz ola bilər. Yəni bu tam dəqiq məlumat deyil. Yəni bugün biz telefon əlaqəsindən danışmışıq bir biznesmen şəxslə qeyd edirdi. Yəni sabah yəqin ki qərarını açıqlayacaq. Mən də qərarı verməyə tələsmirəm. İndi əgər qardaş bugün dediyi sözü sabah üstündə durub əməl etsə, bir ailə demək olar ki, xoş günə çıxacaq. İnşallah gəlin hamımız dua edəyin, ümid edəyin ki, o ailənin arzusu, istəyi yerinə yetsin. Sağ olun, dəyərli izləyicilər. İkinci çəkilişimizdə görüşəcəyik. Allah hər birinizdən razı olsun. Allah Azərbaycanımızı, millətimizi, xalqımızı daimi başın uca eləsin. Natiq qardaş hər birinizdən, Şahnaz bacı hər birinizdən dəstək gözləyir. Bu ailə sizlərə inanıb, sizlərə güvənib və sizlərdən də dəstək gözləyəcəkdir. Sağ olun, minnətdaram sizlərə. Xeyr dostlar, demək olar ki, mütəmadi olaraq biz həftədə 3-4 dəfə cəbhə bölgəsindən yollanırıq və ordumuza, əsgərlərimizə bu yüksəkliyi verməyə və bu işdə bizə dostlarımız təbii ki, dəstək olub, sağ olsun, təşəkkür edəm və bugün isə biz əslən Gürcüstanın Qardabani şəhərindən olan Moskvada yaşayan həmvətənlərimizin dəstəyi ilə cəbhə bölgəsinə yollanırıq. Sağ olsun həmvətənlərimiz. Həqiqətən özləri burada olmasa da ürəkləri burayla döyünür. Bax, bu cür dəstəklərini göstərirlər ölkəmizə. Təşəkkür edirəm bütün qardaşlara, var olsunlar. Həqiqətən baxmayaraq ki, ordumuz, dövlətimiz, Ali Baş Komandanımız tərəfindən yüksək səviyyədə dəstək olunur. Onların qayğısına qaldı. Demək olar ki, heç bir şeyə ehtiyac yoxdur. Amma yenə də sağ olsun millətimiz canə yanaşmırlar və hər kəsdə ruh yüksəkliyi vardır, hər kəsdə döyüş abavası vardır, necə deyərlər ki, tezliklə bütün torpaqlarımız da inşallah işğaldan azad eləyəcək Qarabağ Azərbaycandır. Bəli, bizlərdən hal-hazırda Talih ustamız da gəlibdi. İndi soruşaq görək, usta bütün materialları aldı. Yox, 3 dənə material qaldı. Hə. O da onlarda olmalı deyim. İndi aldığın Salih inşasındır, fakturası səndə. Usta, gəl buranı çək. Burada gördüyümüz kişi dəyərli izləyicilər. Bax, buranı bu vəziyyətdə söktük, götdük. Sağ olsun Şəhriyar qardaşın fiziki köməyi ilə bura söküldü. Və elə Talih ustamız özü çox gözləri qeyd etdi ki, yəni bura köp kaldır olacaq. Yəni həqiqətən kaldır olacaq. Bura isə indi taxtadan ya dəmirdən bir reşetka yığılar bu hissiyə, pirəkənə. Biz belə də ki ehtiyac deyil. Ona usta pol gəlib orada dirənəcək, o lazım deyil. Heç nə ehtiyac deyil. Lazım deyil o. Pirəkən içəri girir. Bu da faktura. Nə qədərdir məmlot? 252 manat. 252 manat. Söz deyirəm, orada girdə qalan içəri nə qədər təmin vəsait lazım olar? Haradasa yer. Bir dənə bir top şınır götürəcəyik. Hə. Bu ağla pişalardan bunu. Hı. Nəysə də hər nəsə orada. O da haradasa 55-60 manat eləyir o. Hə. Qalyan mufta var orada biraz. Onlar da olmadı. 30 dənə bir qalyan lazım olacaq. Orada var da liderdən götürürsün. Liderdən götürürüm. Üstü eləyəndə haradasa deyirəm də bir 60-70 manat sadəcə. Hə, inşallah. Deməli əzizlər, burada 3 dənə, 4 dənə şifir qalıb, 5 dənə şifir, 4 dənə. 4 dənə şifir qalıbdı, onu da biz geri qaytaracaq. Yəni ona görə indi qaytarmırıq ki, biz liderdən Allah qoysa evə
tir alanda, yəni sürücü oradan material gətirəndə buradan həmin material geri qaytaracaq ki, əlavə yol xərcimi çıxmasın. Ustad, sabah Allah qoysa, çəkilişdə qeyd etdim, işlədim. Üstünüzə sağlıq, bizə yas yerimiz var. Allah rəhmət eləsin. Ora gedib deyib, o da geyir olacaq, bizdən aşağı kətlərdir. Dediğim kimi, usta, oradan git ne lazımdır? Götür. Ben şimdi gidene götüreceğim, saat tezden geleceğim. Fakturasında hökmən getir ki, biz orada artıkın hesabına yazandasın. Oldu, problem yoktu değerli izleyiciler. Biz gedirik inşallah, ikinci çekişimizi çekeceğiz. Ola bilsin, bugün hayatımızda qurbanlı heyvan kəsilər. İnşallah.